Qızlar, qardaşlar, gənclər. Yanvar ayının 20-sində seçki qabağı təşviqat kampaniyası çərçivəsində 35 sayılı Xətai 3-cü seçki dairəsindən millət vəkiliyinə namizəd Rauf Arifoğlu seçicilərlə Naximov küçəsində görüş keçirib. Namizəd görüşdə bugünün 20 yanvar faciəsinin ildönümü ilə əlamətdar olduğunu deyərək, şəhidlərimizə Allahdan rəhmət diləyib, onların ruhunu bir dəqiqəlik sükutla iad edib. Təkid edirəm ki, bir dəqiqəlik saygı sükutdur və istənilən adam da, şəxs də duasını oxuya bilər. Allah rəhmət eləsin şəhidlərimizə. O, eyni zamanda ölkəmizin müstəqilliyinin bərqərar olmasında onların mübarizəsinin böyük rol oynamasını, 20 yanvar faciəsinin Azərbaycanın tarixinə qızıl hərflərlə yazılmasını bildirib. Rauf Arifoğlu daha sonra əhalinin narahatlıqdan problemlərdən bəhs edib, onların həlli üçün çalışdıqlarını bildirib. O, qeyd edib ki, Naximov küçəsində olan yol problemindən qəzalı binalardan, dam örtüyünün zirzəmlərinin həyətlərdə uşaqlar üçün şəraitin olmamasından xəbərdardır. Namizədin sözlərinə görə Abad Həyat layihəsinin buraya gəlişi məhz bu səbəbdən zəruridir. Rauf Arifoğlu həmçinin keçdiyi mübarizə yolundan, vətən uğrunda savaşından rəhbər olduğu qəzetin tarixi fəaliyyətindən danışıb. Mən bu mübarizənin yollarından keçmiş, sizin övladlarınızdan biriyəm, deyən namizədin sözlərinə görə olduğu hər yerdə millətin sözünü deyib. Əhalinin əsas yanan problemlərindən başlayıb, daha sonra ümumi qayğılarının həllinə keçəcəyini vəd edən namizəd seçkinin başlamasını gözləmədən bu problemlərin yoluna qoyulması üçün müvafiq qurumlara müraciət edəcəyini vurğulayıb. Rauf Arifoğlu həmçinin özünün seçki platformasından bəhs edərək qarşıdakı 5 ildə ətrafındakı jurnalist ordusu ilə vətəndaşların yanında olacağını vəd edib. Deputatlığa namizəd vətəndaşların narahat edən problemləri dinləməyə hazır olduğunu və onların həlli ilə bağlı onların səslərini aidiyyatı quruma çatdıracağını bildirib. Böyük bir qələbəliyin toplaşdığı görüş zamanı sakinlər bir-bir Rauf Arifoğlu yaxınlaşaraq öz məişət problemləri barədə onu məlumatlandırıblar. Qonşu binalardan görüşə gələn bir çox sakinlər deputatlığa namizədi yaşadığı evə dəvət edərək ondan həmin çatışmazlıqları gözü ilə görməsini istəyiblər. Rauf Arifoğlu və onun seçki qərargahının üzvləri həmin sakinlərin evlərinə gedib, yerindəcə problemləri ilə maraqlanıb və qeydlər götürüblər, eləcə də bu problemləri müvafiq qurumların qarşısında qaldıracaqlarını bildiriblər.